Novruz bayramı ilə əlaqədar martın 20-sindən 29-nədək Azərbaycanda qeyri-iş günü olub. Bu müddət ərzində şəhər daxili ictimai nəqliyyatın fəaliyyəti dayandırılıb və paytaxt sakinləri ictimai nəqliyyatın işləməməsi səbəbindən alternativ nəqliyyatlardan, xüsusilə taksilərdən istifadə ediblər. Bugündən etibarən isə ictimai nəqliyyatın fəaliyyəti bərpa olunub. Nəzərə alsaq ki, sərt karantin rejimində iş sahələrinin əksəriyyətinin fəaliyyət göstərməsi insanların ictimai nəqliyyata tələbatını artırır. Məsələni diqqətdə saxlayaraq, Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev ilə əlaqə saxladıq. O, Muğan TV açıqlamasında Bakı Nəqliyyat Agentliyinin iş prinsipindəki hər hansı dəyişikliyin olub-olmadığına aydınlıq gətirib və bugün üçün xəttə buraxılan avtobusların sayında artım olduğunu söyləyib. Avtobus sayı da, avtobus arası intervallar da biz ki, sənişin tələbatına uyğun tənzimlənir və bugün də deyirsiniz ki, artıq hər hansı bir xidmət və iş sahələrində məhsuliyyət yoxdur, bütün iş sahələrində fəaliyyət bərpa olunub və əsas daşımalar da məhz avtobuslarla icra olunduğu nəzərə alaraq avtobusların sayı adi rejimlə müqayisədə təxminən bir 15-20% çoxdur. Mayıs Ağayev onu da vurğulayıb ki, bugün 2100-2200 avtobusun xəttə çıxışı təyin olunub. Şahnun Qasımova, Elnur Ağayev, Muğan TV.